Bugün ölkəmizdə Gənclər Günü qeyd olunur və savadlı gənclərin yetişdirilməsi Azərbaycanın prioritet məsələlərindən biridir. Buna görə də ölkəmizdə çoxlu sayda müsabiqələr və yarışlar keçirilir. Bu müsabiqədən biri də intellektual klubların ikinci Gənclər Kubokudur, hansında ki Bakıdan və rayonlarımızdan 2000-dən çox gənc iştirak edir. Gənclər Fondunun təşkilatçılığı ilə keçirilən yarışın əsas məqsədi gənclər arasında intellektual oyunların, Azərbaycan dilinin və mədəniyyətinin təbliğidir. 2 gün ərzində ölkənin bütün regionlarından 300-dən artıq komandanın iştirak etdiyi yarışda final mərhələsində 70 komanda vəsiqə qazanıb. Bizim qapılarımız ölkəmizin bütün gənclərinin üzünə açıqdır. Gəlin, birbirinizi sınayın və qalib olun. Yarış iştirakçılarından turnirə ötən il qatılanlardan da var. Keçən il qalib olan komandanın üzvü Məzahir Səmədov kimi. Artıq 2-ci ildir mütəmadi qoşulur bu yarışa. Gənclər Fondunun təşkil etdiyi çox növçülük Gənclər Kuboku mütəmadi olaraq 2-ci ildir keçirilir. Keçən il rəqabət biraz daha rahat idi biz üçün oynamaq. Bu il daha çox məlumatlı olub oyunçular gəliblər. Çox hamı yaxşı hazırlaşıb. Ona görə biraz ola bilsin mövqeyimizi itirək, çempionluğumuzu qoruya bilməyək. Amma ki, indidən bütün iştirakçılara uğurlar arzulayıram. İnşallah ən güclü olan qalib gələr. İlk və yeganə qızlardan ibarət komandanın üzvü Yeganə Məmmədova bugün komandalar arasında rəqabətin yüksək olduğunu bildirdi. Bizim komanda hələ ki uğurlu çıxış edirik və xanımlardan ibarət yeganə komandayıq ki, bu mərhələyə qədər gəlib çatmışıq, burada iştirak etməyə haqq qazanmışıq. Buna görə çalışacağıq ki, bundan sonra da yaxşı çıxış edərək daha yaxşı uğurlu nəticə göstərək. Turnirə Şabran rayonundan qatılan Müseyib Şirəliyev komandasının şanslarını yüksək dəyərləndirir. Biz burada regional kuboku üzrə çalışırıq ki, birinci yeri çıxaq. Ancaq ümumi kubokda da namizədliyə düşmək istəyirik, ilk 5-ə heçimiz düşmək istəyirik. Bugünkü oyunda əlbəttə ki, komandalar qızğın mübarizə aparırlar. Yəni oyun müşahidə eləyəndə görə bilərsiniz ki, bir-birindən çalışırlar ki, üstünlüyü qoruyub saxlaya bilsinlər. Final mərhələsi nə, harda, nə zaman, erudit kvartet, brain ring və quiz oyunları əsasında keçirilir.